Salam. Farsın qənimi söz bir efirdədir. Ekrana yaxın oturun zəhmət olmasa. Demək İranda bayram eləyirlər ki, İsraili yer üzündən sildi. İsrail deyə bir dövlət yoxdur. İsraili yer üzündən İran silib. Ay bədbəxtlər. Ay beyinsizlər. 30 dənə generalınızı öldürüb, yox edib, süpürüyüb İsrail dövləti. Nə hansı gününüzü oynayırsınız? Hı? Xümeyni öz qıçını tutub qaçıb. Hələ hara qaçıb bilinmir. Yəni haqqında da məlumat yoxdur. Onu görənlərdən, tapanlardan xahiş edirəm ki, bir məlumat versin. Hələ onun haqqında da bilinmir hardadır. Yəni kimliyi haqqında da məlumat yoxdur. Ölüb, qalıb, yoxa çıxıb, nə olub bilinmir. Hələ o da sual altındadır. Yəni nəyə oynayırsınız? Hansı gününüzü oynayırsınız? Ha, inanın ki, sizə bir toy tutacağam ki, yetişmişiz dura-dura kalus töküləcək. Darıxmayın, darıxmayın.